بسم الله الرحمن الرحيم. إلهي اللهم إني أسألك Senden her bir şeyi ahate eden rahmetine karşısında her şeyin itaat ettiği mukabilinde her şeyin zelil olduğu kuvvene her şeye galip olduğum güdretine mukabilinde hiçbir varlığın dayanabilmediği izzetine وبعزتك التي لا يقوم لها her bir şeye nüfuz eden azametine وبعظمتك التي ملأت كل شيء her bir şeyden üstün olan seltenetine كل شيء وبوجهك الباقي her şey fani olandan sonra ebedi kalan mukaddes zatının her bir şeyin esasını tutanlardan her bir şeyi ahate eden ilmine her bir şeyi ışıklandıran zatının nuruna hatır isteyirem ey nur ey kuddus ey ilklerin ilki ve ey sonuncuların sonuncusu. İlahi, ismet perdelerini yırtan günahlarımı bağışla. İlahi, gazabine sebep olan günahlarımı bağışla. اللهم اغفر لي الذنوب التي إلهي نعمتleri değiştiren günahlarımı bağışla. اللهم اغفر لي الذنوب التي duanın kabulüne mani olan günahlarımı bağışla. اللهم اغفر لي الذنوب التي إلهي bela nazil eden günahlarımı bağışla. اللهم اغفر لي كل ذنب أذنبته وكل خطيئة أخطأته اللهم إني أتقرب إليك بذكرك وأستشفع بك إلى نفسك وأسألك بجودك أن تدنيني من قربك Senden öz keremine hatir, beni öz dergahına yakınlaştırmağını, sana şükretmeyi, bahşetmeyini ve seni zikretmeye ilhamlandırmağını isterim. İlahi, senden bir zelil, har ve aciz benden kim isteyirim ki, beni bağışlayıp, beni rahmedesen, mügedder ettiğin ruziye razı ve gani edesen ve her bir halde beni tevazükarlığa bahşedesen. وانزل بك عند الشدائد حاجتك çetinlikler zamanı seni özüne ümit yeri karar veren senin yanında olana ümidi artan bir şahs gibi senden isteyirim İlahi senin seltenetin azametti megamın uca tedbirin gizli, emir ve fermanların aşkar, gücün her bir şeye galip, kudretin vüsetlidir ve seltenetinden kaçmak gayri mümkündür. İlahi, senden başka günahlarımı bağışlayacak, kabahatli ve çirkin işlerimin üzerine perde çekecek, pis amellerimi yakşıya çevirecek bir kez tapabilmem. Senden başka hiçbir tanrı yoktur. Her bir eyip ve noksandan pakize ve sana hamd ve sitayiş ederim. ظلمت نفسي özüme zulmetmişim. Nadanlığımdan, fermanlarına karşı çıkmışım.
Bu əməllərimdə sənin məni ilk olaraq xatırlamağına və hər daim mənə nemət bəxş etməyinə arxalanmışam. كم من قبيح سترت اي من وكم من فادح من نقدر قباحت اشترت نقدر اغر بلالار منن uzaklaştırmışsan نقدر بدرشتر من دفعت وكم من ثناء جميل نصحت من له نقدر لايق olmadığım tarifi baremde aşkar etmişsen. اللهم عظم بلائي وعفر تبيس حالي pis halım hədsiz artmış, əməllərim əl qolumu bağlamış, zəncirlərim məni əsir etmiş, uzun arzularım xeyrimin qarşısını almış, dünya məni öz hiylələri, nəfsim isə cinayətləri və öz səhlənkarlığımdan məni aldatmışdı. به جنایت ها و به طالی یا سیدی فسأل که به عزتی الله یحجب عن که دعایی سوء عملی سنا آگه olan gizli sirlerime göre beni rüsvay etmiyorsan gizlimde ettiğim pis əməl ve rəftar həddi aşan nadanlığım eytinasızlıq cehalet çoxlu ehtilaslara kapıldığıma ve gaflete düştüğüme göre beni cezalandırmağa tələsmə İlahi, öz izzətimi xatir, bütün hallarda mənə qarşı mərhəmətdir, bütün işlərdə mənimlə mehriban ol. İlahi, وكن اللهم بعزتك لي في كل الأحوال رؤوفا وعلي في جميع الأمور عطوفا. Baxı, səndən başqa kimin var ki, ondan dərdim aradan qaldırmasını, əhvalıma nəzər yetirməsini istəyəm. Ey mənim məbudum və məvlam! أجريت علي حكما اتبعت فيه هوى نفسي ولم أحترس فيه من تزيين عدوي فغرني بما أهوى وأسعده على ذلك القضاء فتجاوزت بما جرى علي من ذلك بعد حدوده وخالفت بعد أوامره بللي لا دشمن استي وأرسلرمن من أعضت məni ixtiyar sahibi etməyinlə qəza qədər də bu işdə ona kara gəldi və nəhayət başıma gələnlərin nəticəsində sənin bir para hüdudlarını aşdım, bəzi əmirlərinə qarşı çıxdım. Bütün bunlara görə sənin mənə qarşı dəlilin var. منكسرا مستغيلا مستغفرا منيبا مغرا مني سبارمدا قزاوت etdiyin mənim üçün lazım bildiğin hökm və bəlanın müqabilində lehimə olan heç bir dəlilim yoxdur. Ey Rəbbim, qüsurlarımdan özümə zərər vurduqdan sonra üzr istəyərək, peşman, pərişan, bağışlanma diləyib istiğfar edən, tövbə edərək səhvlərimi iqrar edən və itayətkarlıqla günahlarımı etiraf edən halda dərgahına gəlmişəm. يا رب ارحم ضعف بدني ورقة جسدي törətdiklərimdən qaçmaq, işlərimin aqibətindən qurtulmaq üçün üzrümü qəbul edib məni öz geniş rəhmətinə qovuşdur, məndən başqa bir pənah yeri görmürəm. İlahi, belə isə üzrümü qəbul et, bu ağır vəziyyətimdə mənə rəhmin gəlsin və günahların məni bağladığı zəncirlərimdən məni azad et.
يا إلهي وسيدي وربي، أتراك معذبي بنارك بعد توحيدك وبعدما بدنin zayıflığına, derimin yumuşaklığına, sümüklerimin nazikliğine rahmin gelsin. Ey beni vücuda getiren, ya da sana terbiye verip bana yaxşılıq edən ve ruzi yetirən, evvelki lütflerin ve daha önceki yaxşılıqlarının davamı olarak benim günahımdan keç. İlahi, ey serverim ve Rabbim, senin öz odunla mene azap vereceğine inanırım. Özü de senin yeganeliğini iqrar etdikten, kalbim marifetinle dolduqdan, dilim zikrinle meşgul olduqdan, kalbim mehabbetine itiqat beslədikdən, kefeytehu ve rahimte. وليت شعري يا سيدي وإلهي ومولاي سمي إله لغنى مهنك تهزمنا سمي مقلبتن اعتراف الدعونا صورا لعظمتك ساجدا وعلى ألسن نطقا سن özün terbiyelendirdiğin şahsı zayi etmekten, dergahına yakınlaştırdığını uzaklaştırmaktan, dergahında pənah verdiğini qovmaqdan, bağışlayıp her şeyden ehtiyatsız ettiğin bendeni belaya salmaqdan daha ucasan. وعلى ضمائر حوت من العلم حتى صارت خاشعة وعلى جارحة سعت إلى أوطان تعبدك طائعة Meğersen cehennem oduna əzəmətin müqabilində secdəyə düşən üzlərə, səmimi şəkildə yeganəliyindən danışan, şükür edərək məth edən dillərə, həqiqətən sənin ilahlığını etiraf edən qəlblərə yeganəliyini, böyüklüyünü tam duyaraq müqabilində mənən müti olan batinlərə, itayətkarlıqla sənin ibadətgahlarına can atan və boyun eğərək səndən məğfirət uman əzalara hakim edəcəksən. Axı sənin barədə gümanımız belə deyil və bizə də sənin lütfkarlığın barədə belə deyil. على أن ذلك بلاء ومكروه قليل مكثور يسير بقاء قصير مدة. Sən mənim bu dünyadakı azacıq bəla və əzablara və dünya əhlinin başına gələn xoşa gəlməz hadisələrə qarşı dözümsüzlüyümdən xəbərdarsan. Bir halda ki, bu xoşa gəlməz dərd və bəlalar çox sürmür, ötəridir, müddəti azdır. Bəs onda axirətin müsibəti, ondakı böyük xoşa gəlməzliklərə necə dözə bilərəm? Halbuki o müddəti uzun olan, daimi və dərdi əzabərindən yüngülləşməyən bir bəladır. Çünkü onlar yalnız senin gazabın, intikamın ve hiddetinden kaynaklar ve buna ne göyler ne de yer tab getirebilir. Onda ey benim ağam, bəs mənim halim necə olar? Mən sənin zayıf, zəlil, həqir, möhtac ve boyun eğmiş bir bəndənəm. Ey benim məbudum, Rəbbim, ağam ve sərvərim, hansı bir dərdimdən sənə şikayətlənim, hansı birindən nalə çəkib ağlayam? Əzabların dərd və şiddətindənmi, yoxsa bəlaların uzun çəkməsindən, müddətindənmi? لأليم العذاب وشدته أم لطول البلاء ومدته فلئن صيرتني حتى birden beni öz düşmenlerimle birge o cezalara maruz koysan
bela ehliyle bir yere koysan, benimle öz sevdiklerin ve övliyaların arasında ayrılıksan sen, benim mehbudum, ağam, mevlam ve Rabbim, deyir ki azabına dözdüm ve senin ayrılığına dözmeyim olar. فكيف أصبر على فراقك؟ حتى جهنم odunun hararetine dözsem bile, ümitle senin lütfüne bakmaktan özümü necə saxlayayım? Yoxud senden əfv olduğum halda cehennemde yerleşmek mi olar? And olsun senin izzetine, ey benim ağam ve müflam, samimi kalpten and içirəm. Eğer orada mene danışmağa icazı versen, cehennem ehlinin arasından sana doğru ağrı ve istirap çekenler tek ah nale edeceğim. Yardım isteyenler tek feryat edecek. Öz azizlerini yitirenler kimi zar zar ağlayacağım. Ve car çekip diyeceğim, ardasan ey müminlerin sahibi, ey ariflerin son amalı, ey imdad isteyenlerin dadına yeten, ey sadıklerin kalplerinin mehbubu ve ey alemlerin mehbudu. Sen nöksanlardan paksan, hem de sana mehsustu ilahi. Afeturaka subhaneke ya ilahi ve bihamdik. Meğer sana karşı hatalarına göre cehennem odunda hapsolan, günahlarına göre oranın azabını tattığı, cinayetlerine göre onun tebeleri arasında mehbus olduğu halde, Müslüman bir bendenin sesini işitip ona bir yana kalmağın mümkündür mü? Halbuki o senin rahmetine ümit besleyenler tek naleydir. Tövhid ehlinin diliyle seni sesleyir ve rububiyetine sığınarak sana üst tutur. Ey benim müflam, senin evvel gösterdiğin güzeşt ve hilmine göz diktiği halde, ya Mevlay, fekeyfe yebqa fil azâ, ve huve yercu ma selefe min hilmik, em keyfe talim annar, yahut senin lütf ve rahmetine ümitle baka baka od ona nece ağrı verebilir? Yahut sesini eşitip vaziyetini gördüğün halde ateş onu nece yandırabilir? Yahut zayıflığını bildiğin halde cehennemin vahimeli uğultuları onu nece bürüyebilir? Yahut imanındaki samimiyetini bildiğin halde onun katları arasında nece narahat halde kalabilir? Yahut seni ey Rabbim diye sesleyerken cehennemin zebanileri onu nece orada saklayabilir? هيهات ما ذلك الظن بك ولا المعروف من فضلك ولا مشبه لما عملت به الموحدين. Yahut oddan azad olmakta senin lütfüne ümit beslediği halde onu necə orada koyabilirsin? Asla. Senin barende gümanımız bile değil. Ne senin lütf ve ihsanını bu şekilde tanmışlık, ne de bu senin tövhid ehline ettiğin yakşılık ve ihsanlar düz gelir. Hatta ben eminim ki, eğer seni inkar edenlere azap vereceğine hükmetmeseydin ve düşmenlerini odda ebedi saklayacağına dair katı ferman vermeseydin, hükmün bütün cehennemi serin ve abad ederdin. Daha oraya hiç kese yurt ve mesken olmazdı. Lakin ey mükeddes adların sahibi,
And içmişsən ki, onu kafir olan hər bir insanda cinlə dolduracaqsan və orada inatkarları əbədi saxlayacaqsan. Hansı ki sən, ey ən uca tərifə layiq, cömertliklə nimət verərək yaxşılıq etmiş və əvvəlcədən demişdin ki, heç möminlə fasik bərabərdimi? إلهي وسيدي فأسألك بالقدرة التي قدرتها وبالقضية التي حتمتها وحكمتها وغلبت من عليه أجريتها أن تهب لي في هذه الليلة وفي هذه الساعة Ey mənim sərvərim, səni müqəddər etdiyin qüdrətinə, labid olaraq hökm etdiyin, hər kəsə onunla qalib gəldiyin qəza qədərinə ant verirəm. Elə bu gecə və bu saat törətdiyim hər bir cinayəti, etdiyim hər bir günahı, gizlində etdiyim bütün pis işləri, gizlətdiyim və ya üzə çıxartdığım, Günhan bəyə aşkar etdiyim, nadanlıqdan törənən hər bir xətamı və möhtərəm katiblərinə yazmağı əmr etdiyim hər bir qəbih əməni bağışla. بحفظ ما يكون مني وجعلتهم شهودا علي مع جوارحي وكنت أنت الرقيب علي من ورائهم والشاهد لما خفي عنهم وبرحمتك أخفيت وبفضلك سترت Əzalarımla birgə üzərimdə şahid təyin edib, özün də onların ardından mənə nəzarət edir, onların görmədiklərinə şahid olur və mərhəmətindən onları gizlədir, kərəmini örtürsün. Həmçinin sənə ant verirəm ki, indirdiyin hər bir xeyirdə, bəxş etdiyin hər bir ihsanda, bəndələrin arasında payladığın hər bir yaxşılıqda, açdığın hər ruzi süfrəsində, günahları bağışlamaq və xətaları gizlətmək kimi məsələlərdə mənim payımı artır et. Ya Rəb, Ya Rəb, Ya Rəb, Ya İlahi və Seyyidi və Mevlay, Ey mənim sərvərim, Mövlam və Malikim, يا من بيده ناصيتي يا عليما بضري ومسكنتي يا خبيرا بفقري وفاقتي يا ربي يا ربي يا Ey fəqirlik və miskinliyimdən akam, ey yoxsulluq və səfilliyimdən xəbərdar olam, ya Rəb, ya Rəb, sən öz haqqını, müqəddəsliyinə, ən əzəmətli sifət və adlarına ant verirəm. Mənim gecə gündüzümə, səni yad etməyə amandaşdır. Sənə xidmətdə keçir. Əməllərimi qəbul olunmuşlardan qərar ver. Ömrüm bütünlüklə xeyir əməl və sənin zikrindən ibarət olsun. Sonsuza qədər sənə xidmət halında olum. Ey mənim sərvərim, ey mənim yeganə dayağım, Ey əhvalımla şikayətləndiyim kəs, Ya Rəb, Ya mən iləyi şəkəvtü əhvali, Ya Rabbi, Ya Rabbi, Ya Rəb.
قف على خدمتك جوارحي، واشدد على العزيمة جوانحي، وهب لي الجد في خشيتك، والدوام في الاتصال بخدمتك، حتى أسرح إليك في ميادين السابقين، وأسرع إليك في البارزين، وأشتاق إلى قربك في المشتاقين، وأدنب منك دنوب المخلصين. سنة خدمت için əzalarıma kuvvet ver. Qəlbimdəki əzimkarlığı artır. Səndən qorxmaqda, beləcə də günahlardan çəkinməkdə daha diqqətli olmağı və davamlı şəkildə sənin xidmətində olmağı mənə bəxş et. Sanki xeyir əməllərdə öndə gedənlərin cərgəsində sənə doğru can atım. Sənə tərəf tələsənlərlə birlikdə sənə doğru tələsim. Müştəq olanlarla birlikdə sənin dərgahını arzulayım. Xalis bəndələrin tək sənə yaxınlaşım. Yəqin əhli kimi səndən qorxum. Nəhayət, öz qonşuluğunda müminlərə qatılam. İlahi, mənə pislik etmək istəyinin cəzasını ver. Kələk gəlmək istəyənə sən kələk gəl. Məni bəndələrin içərisində səndən ən yaxşı pay alanlardan, onların içərisindən sənə ən yaxın və ən əziz olanlardan qərar ver. Buna isə yalnız sənin fəzil və kəriminlə nail olmaq olar. Elə isə mənə səxavətindən bəxş et. وقلني عثرتي واغفر زلتي مرحمتنا من قرى فانك قضيت على عبادك عبادتك وامرتهم بدعائك وضمنت لهم الاجابه دعاءك بنور من عندك يا رب günahımı affet ve hatalarımı bağışla. Çünki sən özün ibadəti mədəddu günahımı əff et və xətalarımı bağışla. Çünki sən özün ibadəti bəndələrin üçün təyin etmiş, sənə dua etmələrini buyurmuş və onlara dualarını qəbul edəcəyinə dair zəmanət vermişsən. Bəs ya Rəbb, üzümü sənə tutmuş və əlimi sənə açmışam. Səni izzətinə ad verirəm. Duamı qəbul et. Məni arzuma yetir. Öz lütfindən ümidimi üzmə. İnsan və cinlərdən olan düşmənlərimin şərindən məni qoru. Ey bəndələri ilə tez razılaşam. Duadan başqa bir şeyə sahib olmayan bu kəsi bağışda. Çünki sən hər istədiyini yerinə yetirənsən. Ey adı dərman, zikr edilməsi şəfa və itayəti sərvət olan, ümiddən başqa sərmayəsi, ağlamaqdan başqa silahı olmayana rəhmət. Ey nimətləri bulan, ey bəlaları dəf edən, ey zülmətlərdə vəhşətə düşənlərin nuru və ey öyrədilməyən alim, Məhəmməd və onun əhli beytinə salam yetir və mənimlə öz rəhmətinə, kərəminə layiq şəkildə davran. Allahın salavatı olsun Peyğəmbərə və onun ailəsindən olan bərəkətli imamlara və onlara çoxlu salam olsun.